Показываю. Вот тут. Вот они текали. İşğalçı Rusiya ordusunun Kherson vilayəti ərazisində ataraq qaçdığı mövqeləri Ukraynalı hərbiçilər tərəfindən görüntülənib. Rusların gündəlik antisanitar yaşayış vəziyyəti həmişəki kimi diqqət mərkəzinə gəlib. Telegram kanallarında yayılan kadrları təqdim edirik. Bunun сердце биение. Как оно называется? Он, мужик. Тут же мужик, смотри. Походу. Ремни еще, смотри.